Nigeria sahillərində dəniz quldurlarının hücumuna məruz qalan ekipaj üzvlərindən biri öldürülən, bir neçəsi girov götürülən, üç nəfərin isə qaçıb salamat qurtulmağa çalışdığı Türkiyəyə məxsus Mozart gəmisinin 4-cü kapitanı Furkan Yarin son vəziyyətlə bağlı açıqlama verib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə də danışan Furkan Yarin ayağından yaralandığını və təsadüfi bir yolla hərəkət etdiklərini bildirib. Gəmidə radardan başqa heç nə işləmir. Bizə bir marşrut verdilər. Həmin istiqamətdə kör kimi aparıram gəmini. Baş mühəndislə mən qalmışam. Bir də yağcı var. Onun da qarnına qəlpə girib. İkinci mühəndisi öldürdülər. 15 nəfəri girov götürdülər. Şirkətlə davamlı əlaqə saxlayırıq. Gəminin izləmə sistemi var. Oradan izləyirlər. Biz qurtulduq, amma digərlərini döyə-döyə apardılar. Şirkətdən mənə tez-tez zəng edirlər ki, yatıb qalmayım. Qeyd edək ki, sözü gedən gəmidə quldurlar tərəfindən öldürülən ikinci mühəndis Azərbaycan vətəndaşı Fərman İsmailovdur.